Hər vaxtınız xeyir. Güney Azərbaycanı kanalında işimizi davam etdiririk. Beləliklə, oktyabrın 2-sində Tehranda məcburi hicab qaydalarını pozduğuna görə əxlaq polisinin döyüb komaya saldığı 16 yaşlı qız Armita Gravendi xəstəxanada özünə gəlmədən keçinib. İranda edam və şallaq cəzaları 24% artıb. Sistematik ayrı seçkillik və irqçillik problemi Birləşmiş Millətlər Təşkilatının tribunasına transfer edildi. Biz bugün İranın daxili həyatından danışacaq. Mənim qonağım ERK Azərbaycan İnsan Haqları Müdafiə Cəmiyyətinin direktoru Jalə Təbrizidir. Jalə xanım, mən sizi salamlayıram və bizə vaxt ayırdığınız üçün sizə təşəkkür etmək istəyirəm. Öncə elə ondan başlayaq, sizin BMT-dəki çıxışınızdan başlayaq. Siz qeyd etmişsiniz ki, İranda sistematik ayrı seçkillik və irqçiliyi araşdırmaq üçün artıq fakt araşdırıcı komitə yaratmağın vaxtı gəlib çatıb. İranda milli və etnik azlıqlara mənsub qadınlar zorakılığa məruz qalırlar və İranda xüsusilə də Güney Azərbaycanlı qadınları ayrı seçkilikdən əziyyət çəkirlər. Belə ki, Təbrizdə İran hökumətinin qəsdən qurutduğu Urmu gölünün vəziyyətinə din şəkildə etiraz edən Azərbaycanlı 6 Azərbaycanlı qadını həbs edilib. Sizin çıxışınız necə qarşılandı BMT-də? Buyurun. Xanım, mən sizdən salamlayıram. Sizə də bizi görülənlər salam deyirəm. Təşəkkür edirəm dəvətiniz üçün. Bəli, ötür ki, bilirsiniz, mən bu irqçılıq, biz indi bugün BMT-də biz eləyə bildik 7 dənə komitənin cazında iştirak edək və Azərbaycan problemlərin 7 ərsədə biz orada qaldıraq. Bizim bu irqçılıq məsələsi illər boyu biz BMT-də mətrəh edirik ki, Azərbaycanlılara orada irqçılıq var, ayrı seçkinlik var və bu durumda hətta mediada və sporta, idman zatlarında, meydanlarında hər zaman bu irqçılıq çıxır. Mədrəsənin ya oxulun kitablarında bizim tamamen irqçılıq görsənir. Yəni oradan uşaqları o zadının manteliti ilə tərbiyyət verir Cümhur-i İslami. Biz bunlara son qoymalıyıq. Biz bunlara hər zaman istəmişik və indi istəyirik ki, bir komitə yaransın ki, o zadı İranda o irqçılığı və ayrı seçkinliği bu əsasda təhqiq eləsin, axtarsın və gətirsin ki, bu indi vardır. Əlbəttə bizim indi çox ümidimiz vardı. Zatda mart ayında, mart 2024-də o araşdırma mərkəz komitəsi ki, yaranıbdır ki, Cümhur-i İslamının məsələsini orada qaldırsın və ispat eləsin ki, İranda cinayət olunur insanların əleyhinə. Əlbəttə, biz buna çox bağlıyıq və bununla da həmkarlığımız vardır və ümid edirik ki, bu ispat edəndən sonra Cümhur-i İslamı məcburdur məhkəmələrin qabağında buna cavab versin. Bu irqçılığa, bu ayrı seçkinliğa və bir də o cinayətlər ki, bu etirazlarda törədi, bunlara cavab versin. Bəli, bizim etiqadımız budur ki, Azərbaycan milləti, tamam orada fars olmayan millətlər, bunu çəkirlər, bu vəziyyətdə yaşırlar. Amma ki, azərbaycanlılar türk olduqları, dilləri onlarla çox fərqli olduqları, əsasən ərəb dili və türk dili İranda ayrı bir dildir. Amma öbürsülərə nisbət kürdlər və bəlutlar, ondan sonra məsələn lorra biraz farsa yaxındırlar. O nəticədən biz çox irqçılıq fişardıyıq, biz çox irqçılıq bizim üstümüzdə çoxdur, ayrı seçkinlik bizim üçümüzdə çoxdur. Bizim danışdığımızı çox onlar zat görürlər, ləhçəmizi bax, biz farsı danışanda da bizim türkü zadımız var, ləhçəmiz var. Onu da onlar məskərə edirlər ya danışanda sözlərində, özlərinə təfrih edəndə bizim danışıqlarımızı onlar yansılırlar. Yəni, bunlar hamısı cüzvü orqçılıqdır, cüzvü o ayrı seçkinliqdir ki, biz çəkirik. Ondan sonra bizim uşaqlarımızdır. Bizim indi bilirsiniz, Arzu xanım, bizim indi uşaqlar mədrəsədə qaçırlar. İndi biz bir dənə ama vermişdik, 160 min çocuq, uşaq mədrəsədən qaçıbdır, istəmir oxulsun. Çünki evdə türkü danışır, birdən gəlir orada müəllim başlığından farsı danışır. Yəni bu zülmüdür, bir dənə uşağa zülmdür. Ki uşaq dünələ canı, su deyirdi, bün gərək deyə ab, birdən gəlir ona düşür. Bu uşaqlar bir
Zaten zihnilerinde bir yaradışık olur ki, istemirler de okulda kalsınlar, oradan kaçırlar, medreselerden kaçırlar. İndi bu uşaqların çok teydadı çok alıbdır. Biraz yoksulluk meselesidir. İran'da indi yoksulluk bilirsiniz ki, dünyanı götürüp de işsizlik, yoksulluk, zat, ehtiyat. Bunlar hamısı bir şeylerdir ki, İran'da indi çok değil ve bizim uşaqlarımıza da şamil olur. Zat esas, kanun esası da ki, konstitüsyonda bir artikl var, madde var, 30. 30.000. madde deyir ki, uşaqlar gerek pulsuz təhsil elələr. Amma İslam Cumhuriyeti heç zaman onu icra eləmədi. O uşaqların ki, pulu yoxdur, mədrəsiyə gedə bilmir. Və o, çoxlu İranın dövrəsində olan fars olmayan millətlərdir. Çünki orada iqtisadı aşağıdır, iqtisad yoxdur, iş yoxdur, cemaat oradan kaçır. Bilirsiniz ki, Urmu gölün qurutmağından orada əkin aradan getdi. 80% əkinçilər oradan kaçır. Bu əkinçilər hara kaçır, harada gedir, gedir, köçür, hara köçür. Hər yerə getsə də dil də bilmir ki, farsı da bilmir ki, eləyə bilsin, özünə iş alsın. Bunların uşaqları xiyabanda vəsair satmaqla atanaları geçindirirler. Yani bu zulümler ki var ki İran'da, biz buna dayanmamalıyıq, biz buna durmamalıyıq, biz buna baxmamalıyıq. Biz esasen öyle demememeliyiz ki bunlar vardı. Bir əmələ girməliyiz. Bu əmələ girməliyiz ki biz necə bunları qoyaq kənara, necə bu rejimlə tuşaq, necə bu rejimin qabağında duraq bu zulümlərə. Bunlar hamısı bir şeylerdir ki biz orada bir BMC'de işledik. Danıştım, ben onları istedim ve o isteklerimin dalısını gideceğim. O isteklerimin dalısını gideceğim ki Azerbaycan'da irqçılığa son koymalıdırlar. Urmu Gölü'nü gəstən qurutdular, adamları oradan kaçırsınlar. İndi siz bilirsiniz ki 10 milyar ton duz orada tamam səpələnəcəkdir. O insanların yaşayışı orada olar, hara gedəcəklər? Susuzluq başlayıbdır. Azərbaycan bir özü bir sulu yerdir. Nədən oranın suyu neynədirlər? Hara getdi? Onun suyu nə cür işlədirlər? Şimdi həm gölümüz qurudu, həm Urmu gölümüz qurudu, həm çaylarımız quruyur. Həm də indi görürsünüz da, bir tərəfdən də Araz çayıdır. Araz çayını həm Ermənistan, həm İran oranı zəhərləndirir. O zəhərli sudan cəmat əkinə istifadə edir. Əkinə istifadə edən yerlər Ərdəbildə, Muğanda xərçəng günü xoşluğu yuxarı səviyyədədir. Yəni bunlar bir şeylərdir ki, bunlar Azərbaycanın rabitəsində bir əmdi elirlər, qəsdən bu işləri görürlər və bunların qabağında durmalıyıq biz. Hamımız durmalıyıq və o cümlədən ki, biz şimdi BMT-dəyik, bir böyük vəzifəmiz odur ki, onların qulaqlarına çatdıraq və onlara yetiraq və onun dalısını tutaq. Zat xüsusi güzarışlarının tərqiqlə biz ora göndərməliyik ki, baxın görün məsələn vəziyyət necə, durum nədir? Aydındırır Ali Hanım. Siz bu sizin BMT'de birinci çıxışınızdı mı? Bu vaxta qədər BMT'de ümumiyyətlə Güney Azərbaycanı ilə bağlı məsələlər qaldırılıb mı? Və ümumiyyətlə BMT'nin özündə Cənubi Azərbaycan, Güney Azərbaycanına münasibət necədir? Baxın, sizin çıxışınız orada necə qarşılandı? Və hansı nəticələri siz gözləyirsiniz? Nələrə ümid edirsiniz? Bilirsiniz, mən birinci çıxışım deyir, indi 14 ildir bu çıxışları elirəm. Mən 40 dana insan haqları şurasının dalında qoydum, geçdim 54-cü iclasda. Bugün 54-cü iclası biz bitirdik. Mən 40-cı iclasdan, yəni 14-cü iclasdan mən Birləşmiş Millətlər Təşkilatında danışıram, söhbət edirəm. Nəticələrini də görürəm ki, nə nəticələr alırıq, kimiq biz, nə oluruq. Yəni, Azərbaycanı biz tanıtdırmalıyıq BMT-də. İran Azərbaycanı tanıtmalıyıq ki, biz orada da, İranda da qabaqlar çox çətin idi bunlara düşündürmək ki, biz Azərbaycanıq İran qismətində və istəklərimiz nədir və nə cür yaşırıq. Birinci mən deyirəm ki, bizim bir böyük vəzifəmiz odur ki, biz beynəlxalq cəmiyyətdə uluslararası zadında biz özümüzü tanıtdırmalıyıq. Biz Azərbaycanlıyıq. Azərbaycanlıyıq İran içində.
ki tamam götürülür, tamam ayrı seçkinlikleri bura bu günəcan elə bizim üstümüzdə oturubdur və onları özümüzdən ayıra bilmirik, eləyə bilmirik, biz nə istəyirik, o məsələdir. O ki, bizim söhbətlərimizin orada əsası nədir? Geçen dəfə də mən elə bu 9 item 9 irqçılıqdır. Mən hər zaman hər şeydə hər insan hüquqları şurasında hər zaman bu məsələdə danışmışam. Bu məsələdə mən söhbət eləmişəm. Demişəm ki, bizim irqçılığımızı azad edin. Bilirsiniz, o komitə ki irqçılığa yetirir. O bir dənə bətər bəyanıyat verdi. Təqribən neçə bundan qabaq İrana dedi ki, daha meydanlarda bunlara irqçılıq eləmək, ondan sonra mediada bunlara irqçılıq eləməkdə son qoymalısan. Bunu istədi İranla. O cümlədən də təqribən 2 gün bundan qabaq 11 ilə 12-si demək olar ki, oktyabr ayının Birləşmiş Millətlər Təşkilatında komiteyi, İnsan Hüquqları Komitəsi İranı çağırdı. 2 gün orada suallarım verdiler ki, bunlar siz bu işleri görürsünüz. Tamamıyla bizim isteklerimiz orada Cumhur İslamiyenin qabağında qoyuldu. Cumhur İslamı hamısını dandı. Cumhur İslamı dedi, biz irqçılıq eləmirik, biz işkəncə eləmirik, biz insanları zindanı eləmirik. Yəni, tamamen o işler içində görürük. Orada hamısını bir və bir rədd elədi. Yəni, bunlar dedi, bizdə heç biri biz bu işleri görürük və biz ehtiram qoyuruq. Tamamen bu nişan verir ki, İslam Cumhuriyyəti necə insan həqlərindən, ondan sonra necə insan həqlərində bunun problemi vardı. O problemdən qorxur, dünya səviyyəsində qorxur. Çünki qorxmasaydı, eləyə bilərdi tozih verər ki, hə, mən tuturam, vırıram, çünki bunlar, məsələn, mənim əleyhimədirlər. Amma bunları demədi. Tamamilə onların hamısını dedi, biz bu işləri görmürük. Yəni, bizim sözlərimiz öcür cavab tapır. Bizim sözlərimizi xüsusi güzarışlar gəlirlər, xüsusi BMT-də işləyənlər, onlar götürür, onlar raport düzəldir, onu Cumhur İslamının qabağına qoyur, ya Birləşmiş Millətlər Təşkilatının qabağına qoyur. Siz bilirsiniz, o komitə ki yarandı 24 noyabrda 2022-də qoyuldu. O bizim istəklərimizdir, o bizim etirazlarımızdır. Biz hər zaman ki deyirik Cumhur İslamı bunu elir, bunu elir, bir gün ona yaraşır, ona yetişir ki bir dənə komitə yaradaq, geçsin, axtarsın, görsün. Bunlar düz deyir ya yox. İndi o komitə işləyir İranın üstündə. Gələn il, dedim, martın 2024-də öz raportum verəcəkdir. Birləşmiş Millətlər Təşkilatına raportum verəcək ki, bizlər ki deyirdik İranda bu ittifaqlar düşürük. Düzdür ya yox, bunu deyəcək, bunu ispat eləyəcək. Bizim düz sözlərimizi o ispat eləyəcəkdir. Hər halda bizim demaqlarımız havada qalmır. Bizim demaqlarımız dövlətlər qurağı asır, dövlətlər götürür. Güzarışlar, raportlar, onları yazır, götürür. Və ondan sonra Cumhur İslamının əleyhinizə zaman belə gedər. Yəni, bir cür tikə-tikə gedir, bala-bala gedir. Yəni, ki, reaksiya o dəqiqə olmur, vəli reaksiyalar yaddaş olur. Sonradan İslam Cumhuriyyəti ilə bu moriddə qoyurlar qabağına və deyirlər, xətalarım budur. Və siz bilirsiniz ki, o komitədən necə ötürdülər İranı eşiyə, qadın komitələrindən ötürdülər eşiyə. Niyə ötürdülər? İnsan həqlərinin, qurumlarının istəyi ilə ki, bunlar qadınları işkəncə edirlər, qadınlara ticavüz edirlər. Bu zadına bunlar ola bilməz ki, bir BMT-də qalsınlar, eləyə bildirlər, onları qoysunlar işiyə. Jalə xanım, siz bilirsiniz, təcrübədə belə bir şey var ki, BMT-nin qətnamələri var, amma onlar kağız üzərində qalır. Yəni, BMT-nin o qətnamələri, çıxartdığı qərarları həyata keçirilməsinə nəzarət etmək və keçirtdirmək, məcbur etmək dövləti belə bir mexanizmi yoxdur. Və baxmayaraq ki, komitələr İran qarşısında hər hansı bir hesabatı qoyur və ondan qüsurların aradan qaldırılmasını, negativ hallardan qaldırılmasını, insan haqlarının pozuntularına yol verməmək kimi tövsiyələrini İran qarşısında qoysa da, amma İranda bu hallar davam edir. Yəni, biz hər gün İrandan məlumatlar alırıq. Həm edamlarla bağlı, şallah cəzaları ilə bağlı, qadınlara qarşı zorak ilıqla bağlı, qadın hüquqlarının pozulması ilə bağlı, mədəni hüquqların pozulması ilə bağlı.
Zəhra xanım, dediyiniz bu problemler yalnız güney kadınları ile mi bağlıdır, yoxsa İranda yaşayan diğer etnik azlıqlara və yaxud diğer xalqların nümayəndələr olan kadınlara da aiddir? Və siz ümumiyyətlə İranın daxilində kadınların birləşməsi və birlikdə mübarizə aparması kimi bir fikri necə qarşılayırsınız? Yəni bunun real olması mümkündür mü? Bəli, bilirsiniz, o düzdür ki, İran kadınları, İranda hamı kadınlar çalışırlar. Bizim bir seri o İranda kadınlarla zadımız var. Yani istəklərimiz, bir seri istəklərimiz bahəm birdir. Məsələn, hicab məsələsidir, qanunda olan irs məsələsidir, uşağa sahib olmaq məsələsidir, kadınların haqqı, müsafirətləridir. Bunlar hamısı o şeyler ki qanundadır, bizim də Azərbaycanda da qadınların onlarda məsələləridir. Tabii ki, düzdür ki, biz onda bahəmlikdə çalışaq. Amma Azərbaycan qadının bir ayrı bir məsələsi var. Azərbaycan qadını həm qadındır, həm də türkçüdür. Yəni iki danasını özüylə daşırır. Həm bu türk olması ki, bir ayrı bir millətdir, milləti türkçüdür Azərbaycan millətindəndir. Bir dəki qadındır. Yəni biz türklər üçün irqçılıq və ayrı seçimlik bizə burada olur İslam Cumhuriyyətində. Qadınlar da ona, həmanət qadınlar da çəkir. O, deyə bilərəm ki, Azərbaycan qadını neçə qət zülmə məruz qalır. Bunu da biz onun yanında çalışırıq. Zimnin ki, onların çalışmaları təlaş edirik, onlarla həmkarlıq eləyək, öz Azərbaycan qadınlarımızın, müşküllərin, o ayrı seçkiliklərin, onların o uzatlar içi onlara. Məsələn, görürsünüz ki, qadınların, mərkəzdə olan qadınların çox şeylərə həqləri vardır. Amma Azərbaycan qadının, yəni əsən etnizat, ayrı, parsonyan millətlərin qadınları, onlara yetirmirlər, onlara o imkanat yoxdur. Biz onların üstündə də mübarizə aparırıq. Amma əsas da mən çox açıq bu məsələni mətrə edəyəm. Mən Azərbaycan çarçivasında mübarizə aparıram. Tamamilə də zimnin ki, onları dəstəkləyirəm, amma həmişə danışanda mən Azərbaycan qadınını təmsil edirəm. Azərbaycan qadının çətin yaşamasın deyirəm. Azərbaycan qadının uşağından ayrılmasın kültür cəmbəsindəki 7 yaşında uşaq ayrılır nənədən. Gedir ayrı dildə dərs oxuyur, daha nənənin dilin yavala yavaş-yavaş təvəccüh etməsək, nə ananın dilin qoyur kənara, çün o dil toplumda əsasdır, onu qəbul edir. Bunlar zülmlərdir ki, anıya olur. O Azərbaycan qadınına iş azdır, Azərbaycan qadını hər yerdə eləyə bilmirik. Azərbaycan qadını öz sünnətlər, o kültürlə ki, qabağının onun İnkişafının qabağını alır, onlarla mən danışıram, onlarla mən axtarıram, onları mən açıram. Demək olar ki, mən çox Azərbaycan qadının üstündə çalışıram və İran qadınına da olanda heç vaxt həmişə dəstək verirəm, amma çalışmam Azərbaycan qadınına gedir çox. Jale xanım, amma mən indi sizə təkcə Azərbaycan qadınları ilə bağlıdır. Ümumiyyətlə İranda qadına qarşı münasibətlə bağlı bəzi suallar vermək istəyirəm. Yəqin ki, xəbəriniz var, oktyabrın 2-sində Tehranda daha hicab qaydasını pozduğuna görə əxlaq polis tərəfindən döyülərək öldürülən başqa bir 16 yaşlı gənc qızın, yəni yetmə bir qızın xəstəxanada keçindiyi məlum olub və mən belə bir və bu hadisədən sonra İranda Məhsa Əmini hadisəsindən sonra yəni belə bir fikir var idi ki, əxlaq polisinin davranışları yumşaldılacaq, ümumiyyətlə hicab məsələsinə, qadınların hicab məsələsinə münasibət yumşaldılacaq. Amma belə bir şeyi biz görmədik və əksinə aqressivlik daha da artıb, yəni polislərdə, əxlaq polisində, hökumətində. Bu onu göstərir ki, İran hökuməti qadının hicab məsələsini bir addım da olsun geri qoymaq, geri çəkilmək niyyətində deyil, əksinə daha da aqressiv şəkildə bu siyasətini davam etdirir. Və İranda belə bir fikirlər, proqnozlar var ki, Məhsa Əminin ölümündən sonra qalxan etirazlar, ixtişaşlar yenidən başlana bilər. Sizcə
Belə bir fikrə münasibətiniz necədir? Əxlaq polisinin simasında bu məsələlərin qabardılması, İran, yəni hicab məsələsinə diqqətin yönəldilməsi, İranda digər daha vacib problemlərdən diqqətin yayındırması demək deyilmi? Bilirsiniz, İranda o deyirlər hicab və ifaq qanunu. Bu bilirsiniz, bir qələt bir qanun deyil. Bunun 1962-də də onlar qoydular. Yəni o zaman inqilabdan sonra bir inqilabın başlayışında xanımlar tutdular xanımları ki, hicab qoyun. Onda bu qanunu qoydular. Sonradan da 63-də çox da onu yeçətdilər. Ondan sonra bunu indi bir şurayı fərhəngi qoyublar, fərhəngi bir şura qoyublar, onu dubarədən bunu təkmillədiblər, veriblər. Amma bu qanunun həqiqi icrası yoxdur. Yəni, öcür bir qanun dayana bir yerə, bir düzəməlli qanuna ki, eləyə bilər icra ola. Yəni, qələt bir qanundur, bunu qoyublar. Bu davam tapmaz, mütməyin olun. Baxmayın, Armitanı da öldürdülər. Amma bu davam tapmayacaqdır. Biz o xəbərləri ki, bizə gəlir Şirazda, İsfahanda, Tehranın özündə, Kərəcin bəzi yerlərində xanımlar əslən hicab riayət eləmirlər, hicab yoxdur. Bunlar tamamən tapırlar o yerlərdə ki, o uşaqlar, o cavanlar ki, eləyə bilərlər, qorxusunlar, onların sorağına gedirlər. Hicab məsələsi qeyitməyəcək dalıya. Yəni, İslam Cumhuriyyəti nə qədən özünü fişara qoyar, nə qədən bunları bura, dövə, öldürə, eləyə bilməyəcək hicabı bunların başına qoysun, eləyə bilməyəcək bunların başına örtük salsın. Bunlar ondan ötürü adam ölüblər, gözlərin əldən veriblər, çoxu kör olubdur. İndi bu siz ruznamə niqarı salasınız bura. Bu indi qaçıb çünki deyiblər öldürəcəyik biləvi bu xanımı. İndi Zəmərufiyandır. İndi bu qaçıb gəlibdir Paris səfərənsədədir. İndi bu hər hal bunların izzatları idamə tapa bilməz. İmkanı yoxdur ki, xanımları qeytərələr dalıya. Bu bir şey ki, qabağa gəlibdir, dalı qeytməyəcək bu bir. İkincisi, bunlar məcburdurlar, dalı oturalar. Dalı oturmasalar da camənin çuruqluğuna şey olacaqlar. Əgər xanımlar indi eşiyə çıxmırlar, çünki istəklərinə yetişiblər. Neçə dərsə indi qadın çadıra örtür ya hicab ötür. Tamam o yerlərdə ki, kültür, sünnət kültürü yuxarıdır, oralarda indi hicab var. O yerlərdə ki, biraz fikir azadlığı var. Kişilər, xanımların zatları, yaxın münasibətləri, yəni onları qəbul edirlər ki, sən həqqin var hicab qoymayasan, o yerlərdə yoxdur, azalıbdır. Amma fəqət o yerlərdə ki, İslam dini çox qəvidir, yəni demək, dini yerlərdə qalıbdır çadıra hicab. O yerlərdə ki, biraz açıq fikirlər var, onlarda yoxdur. Siz görün, bizim kətlərimizdə heç zaman hicab yoxdur. O örtüyün öz modelin libası ilə, geyməsi ilə geyir. O hicabı riayət eləmir. Amma bizim bir seri şeylərdə, məxsusən qeyri-fars məntəqələrdə bu biraz hicab məsələsi ki, qeydir camənin, toplumun bağlı olduğuna, sünnətlərin çox güclü olduğuna, o yerlərdə həm hicab vardır. Bəli, hicab çox yuxarı zatda artistlər indi hicab götürmür. Ondan sonra indi görürsünüz ki, o bir dənə xanım özü zatdır da, deyərlər, din dərsi verir. O dünən öz hicabını götürdü, bu Xarmirtanın ölməsinə görə hicabın başından açdı və söhbət elədi ki, əsən bu hicabın mənəsi yoxdur. İslam deyil, İslamda heç vaxt hicab yoxdur. Bu hicab məsələsi dövlətin, hükumətin qalma məsələsidir. Bununla qalıbdır, qorxur. Hicab olmasa din məsələsi bunlara qurtulur. Yəni, bunlar tamamən bu baskı eləməklə yaşayırlar. Bu baskılara əgər eləyə bir məsələ davam versinlər, daha qalmayacaqlar, daha olmayacaqlar. Cəmaat deyir, biz İslam Cumhuriyyətini istəmirik. Bu istəmirik hər yerdə deyilir, içərdə deyilir, eşikdə deyilir. İndi fəqət bu bətər möhkəm yapışıqdır ki, bu hicabı saxlasın. Hicab
bunların her zadıdır. Yani hicap olmasa bunların da öz devamları azalır. Ve bunu gösterdiler. Hanımlar İran'da indi 50 dersetten çoktular. Camide, içtimada, toplumda çok aktifdiler. Ve bu aktivlik onları korkuduruyor. Bunlar tamamen görürsüz 15 yaşında kızı kötüye vırıplar. Bir 25 yaşında kızı göreydiler, kötüye vırabilirdiler ya yok. Bunlar tamamen o alçak noktalara, o yerdeki zayıf noktalar var. Onları gedirler, tuturlar, eziyet edirler. Ama ki siz gedin Tehran'ın o varlı məntəqələrinə, varlı yerlərinə, görün orada hicab yoxdur ki heç, qısa libas da giyirlər, qol açıq da giyirlər, itləri ilə də dolanırlar. Onlara gücləri çatmırlar, fəqət gəlirlər o aşağı, alçaq adamlar ki bilirlər ki, onun heç zadı yoxdur özündən müdafiə etsin, onların gedirlər sonra ona. Bəli, bu qanun heç zaman icra ola bilməyəcək, görərsiniz və heç vaxt da bunlar hicabı başlarına salmayacaklar. Qurtuldu. Jalə xanım, siz bayaq Nazilə Mərufiyanın da adını çəkdiniz. Biz onun şəklini də göstərdik efirdə. O, deməli, İraqın Süleymaniyə şəhərində 13 gün həbsdə saxlanılıb və ağır şəkildə döyülüb. Bəli, gənc jurnalist və ictimai fəaldır və o deyir ki, İrandan qaçmağa məcbur ona görə olub ki, dəfələrlə həbs işgəncə edilib, öldürüləcəyi ilə hədələnib və ən sadə işlərdə belə işlənib. İşləmə hüququndan məhrum edilib. Mən sadəcə olaraq belə bir sual vermək istəyirəm sizə. İranda qadınlara bu qədər alçaldıcı münasibəti İslam dini baxımından necə izah edir hökumət? Bilirsiniz, bu indi mən sizə elə bir dənə misal vururam. İki gün bundan qabaq deyirəm ki, İnsan Hakları Komitesi İslam Cumhuriyeti'nin 30 nəfər gelmiştiler de, onlar korkularından 30 nəfər gelmiştiler ki cevap versinler, verebilsinler bu mizahlara, raportorlara, spesial raportorlara, hususi kuzarışlara cevap verebilsinler. Orada bunlar bu meseleni dediler, özleri öz dilleriyle dediler. Biz eləyə bilmərik, çünkü bu dində, məzhəbdə, İslam dinində bu biz yazılıbdır. Biz İslam dinin yerini uzad edirik, qabağa aparırıq. Yəni o konstitusiyon ki yazıblar, hamısı bağlıdır dinə. Din deyir, başın tükü görsənməsi haramdır, bəs biz o cür gərək edək qabağa. Yəni bununla hesablırlar. Qadının işin, məsələ işin, görürsünüz da, indi qadınlarımız 65 dərsən İranda qadınlar yuxarı səviyyədə, superior təhsilatları var, yuxarı səviyyədə dərs oxuyublar, universitetə qutarıblar, döktürləri var. Bəli, bunların hamısı indi özlərinə iş icad ediblər, yəni xüsusi işlilər, nəinki eləyə bilsinlər, o toplumda işləsinlər. Qadınların döktür olması qədərən oldu, vəkil olması vəkalət eləyə bilmir. Yəni, bunlar hamısı cüzv olardır ki, İslam zadında, İslamda bunlar eləyə bilməzlər, olsunlar. İslam dini ilə bunlar müqayiləti var, ola bilməz. Sizə bir dənə mən nümunə qədəyim. Devamlı inkişaf 17 maddədədir. Bu devamlı inkişaf, əgər icra ola, əgər hər dövlət bunu icra eləyə, həm aclıq aradan gedər, işsizlik aradan gedər, ayrı seçkinlik aradan gedər, ırkçılıq aradan gedər, qadınlar haqqı bərabər cinsiyyəti olar, mənim təkin fars olmayan millət zəcr səhlərinə yetişər. Amma Xamneyi bunu dedi ki, biz bunu 2015-də Ruhani bunu Birləşmiş Millətlər Təşkilatında hamı dövlətlər təkin imzaladı. Ki, biz də bunu icra eləyəcək, biz də bunu qabağa aparacaq. Amma qeydəndən sonra Xamneyi dedi ki, biz bunu icra eləyəmərik. Çünki İslam dini ilə bu zatı qatışır. İslam dinində heç vaxt bir qadın bir kişi ilə bərabər ola bilməz. Yəni, həqiqətən elədirmi, Jalə xanım? Siz necə düşünürsünüz? Bəli, elədir. Biz nümunəsi idik, biz oturardıq məmləkətimizdə də nəyə qaçırdıq.
Eşiye. Her halde orada biz beraber de ayrıldık bitişiyle. Ama bizim burada demek Ama de İslam neyse. axı qadınların hüquqlarını da pozmur. Kişilerle beraber tutmasa da, yəqin fiziki işler mənasında beraber tutmasa da, ama her halde İslam kadınların hüququnu pozmur. İran'da yəqin ki bu meseleni karıştırırlar, çok radikallaştırırlar. Jale Hanım, ben bir... Aha, buyurun. Şia meselesi var. Hatta sizin bu sözünüzü deyirəm, o hanım özü müştehiddir, çərqətini açdı. O özü de bunu deyirdi. Deyirdi ki, İslam'da hiç vaxt demeyiblər hicabı, hicab mənisi yoxdur. Bəli, bunlar gətiriblər, qoyublar. İndi bərabərlik kişi, hanım məsələsi de bunların öz istəkləridir. O ideolojik məsələsidir. Din məsələsi deyirin. Din məsələsi. Ola bilər, tamam dinler eləyə bilər, sülh gətirsinlər. Ama bu rejim özünə bir din kazanıp, din eləyib, düzəldib ki, o dində bunlar olur məsələ. Ya şəstinən deyir ki, biz qol kəsmə, qış kəsmə ola bilər, niyə gərək olmasın? Çünki heç zaten qanunlar bunu rədd eləmiyibdir. Yəni bu, bunların öz sözləridir danışanda Yani belə şəriət deyir. qanunlarıdır, bəli. İslam dininin özünde yox şəriət Şəriət qanunlar, bəli. Şəriət qanunlarını da elə mollalar özleri yaradırlar da, yəni Da deyirəm da o öz çox doğru. əllərindədir, bəli. Bəli, öz əllərindədir. Doğrudan öz əllərindədir. Şərifə xan, Jale xanım, üzr istəyirəm. Britaniyanın Xarici İşlər Nazirliyi bir bəyanat yaymışdı ve həmin bəyanatdan İran hökumətinin Bəhai təriqətinə mənsub şəxslərə qarşı repressiyasını pisləmişdi. 2023-cü ilin hesabatında bu özünü, əksini tapır və İran hökumətindən həbsdə olan yaşlı və xəstə bəhailərin hamısını azad etməsini tələb etmişdi. Rəsmi statistikaya göre İranda 300 mindən yaxın bir bəhai yaşayır və belə bəyanatlar, analoji bəyanatlar, Güney Azərbaycanlıları ilə bağlı, onların hüquqlarının pozulması ilə bağlı bəyanatları siz Avropa ölkələrinin hansındansa eşidibsinizmi, görübsünüzmü? Rəsmi statistikanı əgər götürsək, bəhailərlə müqayisədə İranda 20 milyondan çox Azərbaycanlı yaşayır. Belə Yox, bir heç vaxt. Avropa ölkəsinin, hansı bir ölkəsindən siz İran hökumətinə yönəlik Azərbaycanın hüquqları ilə uyğulan pozulmasına bağlı bir bəyanat səslənib mi? Yox, biz heç vaxt bu bəyanatı almamışıq. Bəli, məcmuədə vaxtı dövlətlər danışırlar, vaxtı Sazman Millərdə resolutionlar verirlər, ya bəyanat verirlər. Onda bizdən ad aparırlar. Fəqət deyirlər, məsələn, Fars olmayan milletler bu zulme karşı zulmlere zattılar. Cumhur İslamı'da bu zulmleri çekirler. Onlardan az aparırlar. Ama bizim aslen diyebilirim ki Azerbaycan meselesi bir miqdar çok çetin bir meseledir ve hatta görürüz ki biz öbürsü zatlarla, öbürsü Fars olmayan milletlerle bizim farkımız olur. Əsasən bizim üstümüzdə irqçılıq və ayrıseçkinlik yuxarı səviyyədədir və yuxarı həddidədir. Və bizim ayrı bir intizarlarımız vardı ki, o intizarlarımızı biz məcburuq bir görək ki, nə cür o intizarları biz yetişməliyik və hansı dövlətlərdən intizarımız olar ki, bizdə oradan müdafiə eləsinlər bizdən. Bu ona məsələ var. O zadın məsələn bizim özümüzün də Azərbaycanlıların da lobi gərrıqları çox zəifdir. Mən bunu əsasdan deyə bilərəm, ya zadından deyə bilərəm ki, biz çox zəifik, indiyəcən lobicərik dövlətlərin içində, məmləkətlərdə bizim millətimiz, əziz millətimiz yaxşı əncam verməyibdir, biz onda zəifik. Bu zatların, bahayların lobicərikləri yuxarı həddədədir Amerikada, İngilistanda, Avrupa Birliyində, Birləşmiş Millətlər Təşkilatında qəşəng işləyirlər. Biz Azərbaycanlılar ola bilər ki, indi mənim bu sözümə heç çox adamın xoşu gəlməsin. Bəli, mən düz zat danışıram, açıq danışıram, çünki özüm çox çalışıram və görürəm o çalışmalarımda o azlıqları görürəm ki, nədir bu azlıq, bizim nəyimiz azdır. Siz bunlar dövlətlərə gedirlər, otururlar,
siyasi poz vermirlər, bəli işləyirlər. Gedir oturur dövlətin qabağında, deyir mənim problemim budur, budur, budur. Bu da bir nəfərlə, iki nəfərlə olmaz. Bir cəm toplumun adamları hamısı bu işi görərlər. Hər rahat, hər yerdən bu işi görərlər, bir yerdə nəticəyə çatarlar. Bəli bu təəssüflə bizimkilərdə biraz çox aşağıdır, yəni olmur. Və ola bir cərcərrıq mucub olar ki, sizdən müdafiə eləsinlər, sizdən yorulsunlar, o qədər gedərsiniz yanlarına ki, yorulanla axırda bir dənə bəyanıyat verərlər sizə, budur. Yəni bu bizdə gərək olsun. İndi mən bir dənə icazə versiniz, burada bir açım. Bilirsiniz, BMT, Birləşmiş Millətlər Təşkilatı, biz buna əhəmiyyət verməliydik, verim olmayıbdır. Əhəmiyyət niyə verməliyik? Orada hamı dövlətlər var. Ora bir beynəlxalq yeridir. Yəni biz oradan özümüzü tanıtdırmalıyıq. Biz kimiq? Azərbaycan haradır? Mənim yadımdadır 14 il bundan qabaq mən orada danışanda deyirdilər hancı Azərbaycan hara? Sən Bakıdan danışırsan deyirdim yox biz Azərbaycan İrandayıq. Yarımız oradadır, yarımız buradadır. Yəni mən tarix olaraq nişan verirdim, coğrafiya olaraq danışırdım ki mən harda qərar tapacağım? Mən öcür qədəm-qədəm gəlmişəm, indi 14 ildir bura çatmışam ki, Azərbaycan deyəndə deyirlər, hə, İrandan danışır, İran Azərbaycandan danışır, dilini istəyir, istəyir dilinə təhsil eləsin, Urmu gölün qurusunda Urmu gölün deyirik, Araz çayın deyirik, ondan sonra işsizliyi deyirik, kariyerləri deyirik, işçiləri deyirik, qadınlar uşaqların avar olmasını danışır ki, oradan avar olurlar. Və qorxusun deyir ki, sabah duz duranı çölə döndürəcək. Yəni, indi ora çatıram ki, onları eləyə bilmişəm, qabağa aparam. Eləyə bilmişik qabağa var, hər cəmiyyəti olaraq. Hər halda buna əhəmiyyət verilməkdir. Və bizim, mən fikirəm, tamam bizim adamlarımız, işləyənlərimiz, o təşkilatçılarımız, filanlarımız, əgər bu nəticəyə çata bilərdilər ki, biz gərək beynəlxalq yerlərindən, məcamiyyindən başlayaq sonra. Çünki biz indi partiyalar qudrət üçün yaranırlar ki, qudrət alsınlar da, gücləri olsun, qudrəti alsınlar. Amma biz o həddidə dəyirik. Biz onduyuq ki, labigərlik eləməliyik, özümüzü tanıtdırmalıyıq. Kimiq, istəklərimiz nədir? Biz hara istəyirik çataq, biz nə istəyirik? Və ondan sonra BMT-nin tamam yazıları mənə izin verir ki, mən öz istəklərimi, hətta bir gün deyəm ki, mən istəyirəm səs verilsin, mən öz müqəddəratımı özüm təyin edəyəm. Yəni, bunlara dayanaraq biz gedə bilərdik qabağa, biz çox gedə bilərdik qabağa. İslam Cumhuriyyətin qabağında da öcür durardıq, güclü durardıq. Necə ki, məsələn, öbürsü adaparmıram, öbürsü millətlər ora çatıblar. Bizim, yəni, həm gərək bizim içəridə orada çalışıydıq, həm eşikdə. Orada çalışmamız 100 bərabər yuxarı ümumiyyətdə özümüzü tanıtdıra bilərdik. İldə 3 dəfə və 4 dəfə demək olar ki, biz orada iclaslarda iştirak edirik. Bu 4 dəfə teydat nə qədər çox olsaydı, adam nə qədər çox olsaydı, hərəmiz bir sözün müşəsindən yapışsaydı, biz Azərbaycan, indi Azərbaycan bir ayrı bir şəkildə idi və o babətdən də biz çox incirik, biz ərk cəmiyyəti olaraq o zor bizim çiynlərimizdədir, ağırlıq çiynlərimizdədir və o ağırlığı çəkirik, həqiqətən çəkirik, o ekibimizlə oracan ki, eləyə bilirik. Jalə xanım, mən sizə başladığınız yolda, haqq ədalət yolunda, bəli, bəli, buyurun. Bəli, bəli. Mən sizə başladığınız yolda, haqq ədalət yolunda uğurlar arzulayıram, niyyətlərinizə çatasınız. Əlbəttə, bizim üçün də bu böyük bir tövbə olur, bizim üçün böyük bir nəticə olar, yəni bütöv Azərbaycan üçün böyük bir nəticə olar. Və sizə mən təşəkkür edirəm ki, verilişimizdə iştirak etdiniz və maraqlı fikirlərinizi bizim izləyicilərlə bölüşdünüz. Mən izləyicilərə də təşəkkür edirəm ki, bu verilişə baxdılar. Biz İranda yaşayan Azərbaycan Türk qadınlarının hüquqlarından danışdıq. Mənim qonağım ərk insan, Azərbaycan insan haqları hüquqlarının müdafiəsinin direktoru Jalə Təbrizi idi. Sağ olun.
Ben de sizden çok teşekkür ederim. Davetiniz için sağ olasınız, sağ olasınız ve bizi izleyen insanlarımız için teşekkür ederim. Sağ olun.